Nazimlə dostumu çağırdı. Aman vermirlər danışmağa. Bir dəqiqə. Nazimlə bunlar danışıblar ki, sən dinlə məni çıxardırsan, əgər verilişin axırına yaxın ki, mən səs yığdım, Nazim, əlvi çəkirsən, mən təzdən kimisə çıxartmalıyam. Qəşəng strategiya mənə verir, amma. Qəşəng təzdən kimisə çıxartmalıyam və mən çıxıram, akşını çıxardıram. Akşın, bir dəqiqə. Mən indi əlimi çəksəm, sən rahat olacaqsan. Bəli, rahat olacam. Və sənin şərəfli oyun apardığına mən əmin olacam. Nəyin olmağa? Şərəfli oyun aparmağa mən şahid olacam. Öpürəm səni. Arxayın oldun. Hə, indi arxayın oldun. Amma sən məni yenə də tanımadın ha. Tanımırsan məni. Mən tanımırsan məni. Çox gözəl. Bu da attım, bu da attım. Əssalam. Nazim Pişyari. İndi bir dəqiqə, yox qutarmadım mən. İndi niyam açıqlasın. Yox, bir dəqiqə, qoy bir dəqiqə. Məni çıxar. Açsın. Bir dəqiqə. Əziz dostlar, Nazim Pişyarinin gəlin bir alqışlayaq. Nazim bu sözü dedi və bu sözü əməli dedi ki, sizə rahat olun, əlini götürdü, çıxdı. Bunu mən yadımdadır ki, Nazim dedi ki, mən kəlimi çıxartdım mən burada artıq. Bilmirəm, nə bilim, nədir. Mən bilirəm, haradasa səbəb haradaydı, bir az da orada var idi. Mən bilirəm, dedilər ki, gün orta Nazim bir az çox kövrəlmişdi. Bir video gəldi Nazimə, Allah saxlasın, balaca nəvəsi orada bir ona ilk dəfə deyəsən söz dedi, baba sözü dedi, Nazim Allah saxlasın. Bir az o, bir az bu. Nə bilim, nə baş verdi. Amma Nazim Pişyari növbəti dəfə maşın yarışçısı olduğunda oyunu tərk etdi. Nazim, çox heyfslənirəm, amma maşın əldən getdi. Nazim Pişyari bizim üçün çox əziz bir insandır və Murad, təşəkkür edirəm siz başda olmaqla bütün N qrupun əməkdaşlarına. Bizə çox bu 5 günün içində mən yenə də böyük zövq aldım sizin peşəkarlığınızdan. Nazim Pişyari alqışlarınızla. Ooo, mənə elə gəlir ki, burada elə bir strateji oyun gedir ki, və düşündüyünüz, gördüyünüz rəqiblər heç də rəqib deyil. Bəlkə də onlar heç də rəqib deyil. Gördüyünüz iştirakçılar heç də bu dəqiqə rəqib olana oxşamırlar. Kim və necə gedir sizin göz qarşınızdadır. Nazim Pişyari şovunu öz ixtiyarını tərk etdi. Axşına mı görə, niyama mı görə, nəvəsinə mi görə bilmirəm. Amma Nazim Pişyari alqışlarınızla dostlar.